Ağcabədə rayon polis şöbəsinin əməkdaşları məişət tullantılarının qablardan kənara atılmasının qarşısının alınması məqsədilə rayon ərazisində tədbir keçirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə keçirilən tədbir zamanı bəzi sakinlərin ətraf mühiti çirkləndirməsi halları aşkarlanıb. Həmin şəxslərlə izah edici söhbətlər aparılıb və 4 nəfər barəsində protokol tərtib olunub.